Qara dəyər yağlanması toplumumuzda çox sıx görünməsinə rağmen hər hansısa bir simptomu olmadığı üçün, asimptomatik bir xəstəliyi olduğu üçün buna diagnoz qoymaqdan ötəri biz görüntüləmə vasitələrindən istifadə edirik. Daha sık istifadə etdiyimiz ultrasəs müayinəsidir. Sonra MRT, fibroelastometriya, eyni zamanda təsadüfi çəkilən kompüter tomografiyalarda da qara dəyər yağlanmasını görmək olar. Qara dəyər yağlanmasının müalicəsində xarakter, spesifik bir müalicə üsulu yoxdur. Biz qara dəyər yağlanması müalicə olunmadıqda, ilerleyen dönemlerdə fibrozis, sonrasında qara dəyər sirozu və qara dəyər xərçənginə qədər çevrilə bilər. Onun için qara dəyər müalicəsini, əgər varsa alkohol istifadəsi, bunu məhdudlaşdırmaq, qida rasionuna diqqət etmək, çəki varsa çəki etkisi eləmək lazımdır. Eyni zamanda egzersiz, qəhvə içimi, günlük 2 qəhvə içimi kimi önerilerimiz olabilir. Biz bunlarda daha sık varsa artıq çəki arıqlamaq için obezite tedavisi, gərəklidirsə əməliyyat önəririk.